Amerika Birleşmiş Ştatları hakimiyyəti koronavirusun yayılmasına qarşı mübarizə çərçivəsində sərt məhdudlaşdırıcı tədbirlərlə təxminən 5 milyon Amerikalının həyatını xilas etməyə nail olub. Bunu Prezident Donald Trump bildirib. Çin virusu gəldi və mən ölkə sərhədlərini bağlamalı oldum. Biz milyonlarla insanın həyatını xilas etdik. Ən azı bu 1 milyondan 5 milyona qədərdir. Trump güman edir ki, Amerika Birleşmiş Ştatlarında yeni koronavirustan ölenlerin sayı 150-175 bin nəfər təşkil edəcək. Dövlət başçısının sözlərinə görə, ölkədə vəziyyət normallaşacaq, bağlı müəssisələr işini bərpa edəcək. Həmçinin koronavirusun yayılmasının ikinci dalğası zamanı məhdudlaşdırıcı tədbirlər tətbiq ediləcək və tədbirlər çox tez aradan qaldırılacaq. Birleşmiş Ştatlar hazırda dünyada koronavirusa yoxma hallarının sayına görə birinci yerdədir. Həmçinin bu ölkə dünyada pandemiya qurbanlarının sayına görə de diğer ülkeleri qabaqlayıb.